hardadır bilmirəm. Əgə e, bir qadığın həqiqəti deyirsən. Əgə e, bir dənə məzlumun söhbətinə girirsən. Zalimi cəzalandırmağa yel. Əgə zəb yuxarıdan alıb aşağıya verməyə çalışsa. O deyirlər, "A bu oğrudur." "Ay bu borzakonda." "Vay, hə qardaş Avropada ham elədi, hə? O bizim insanlıq borcumuz." deyir. Və sala qurtardı getdi. Biləsən. Bir də sizə bir şey göstərəm burda. Bilənlər bu nömrəni atsın mənə görüm bu kimdir. Eee bunun nömrəsini mənə atın. Bilənlər deyildi amma kim bilirsə atsın bu adamın nömrəsini mənə. Nömrəsini mənə. Bağa bu adam nə danışır mən haqqında? Mən haqqında? Bağa. Mən hətta ölkələri prezidentlərinə müraciət edəcəyəm ki, onları tez bir zamanda Azərbaycanə köçürsünlər. Bunun nə təsiri görünmür gözəlbə. Arxaza və ora. Yəni rəsmi vəzifədən edəcəksiz şey, qardaş. Bu qoca çaqqal, e, deməli tovozdandır. Deyirəm o poliknikə, bilirəm, yəni çox güman ki polis poliknikizad olar. Bu qoca çaqqal tovozun harasındandır? Bu qoca çaqqalın nömrəsini verin mənə və görək bu nədir qoca çaqqal. E, çıxardı bunu danışdırırlar mənim əlimə. Fikir vermə. Qadir ibncan prezidentinin ünvanına göndərə bilərlər. Mən Prezident Prezident 2023 mügen. Baş platform üçün, Daşkən Nazirimizin, Kalpaş Nazirimizin, Prezidentin Təhlükəsizlik Xidməti rəisinin adı da. Bildirərlər deyilir. Hörmətli dəyərlərim baxımda. Bu qələbə məllinin, baş platform üçün, Kalpaş qaşımızın fəylərlərini bundan görmürük. Bu qoca göt verən cəyə müraciəti haqqında haralara rəsmi vəziyyətlər göndərmək istəyir. İndi həm ölkələrin onun barəsində hər hansı bir Qabil Məmmədov haqqında müraciət eləyəcək. Təfsil şifo də rahatlaşdırıldı. Beynaxaq normalara zəh hərəkət etməyə qadağalandı. Beynaxaq hüququnu uğurlandırma pis gəlir. Çox vaxt Rusiya, Masqetar xələtə hərəkət. O ağzı ağ. Rusan ərasi yaşısa milliyyətindən asılı or nədir? Ay bu nəslinin olmayarak... ağzına verdiyimin bir nəvəsi nəticəsi qohum əqrabası yoxdur, bunu başa salsın. <laughs> yağışlı nazır belə ölkə onu təsadüfəndirməyə hazır olmalıdı, təsadüfəndirməliydi. Necə razılaşsaq? Elə fürurlarla başlayıram. Ay, burada prezidentin yatı arvadını mənim yatağımda tutsalar da mənə heç nə eləmirlər. Ay, ay uğraş. Demokratiya adının nəkələndirməsi üçün binə bir insanları istiləki həmişə. Mikrofon tutan da bu jurnalist eləcə qabil-qabil deyir ha. Halsa məqsəd bu ümumi məqsədləri ola bilər. Azərbaycanın qarşı Azərbaycanın hüququn inkişafını təsbit edə bilmirik. İnkişaf həzm edəmirik. Əliyum, cənab prezidentin şahsında Azərbaycanın bu qədər qüdrətli inkişafını, çox bir uğurlara imza axlasını. Deməli həzm edəmirik biz. Həzm edəmri. Həzm edəmri. Bu nə danışır? Bu nə danışır? Bu köpük oldu. Burda biri yazır, mən də Tovuzdanam və Tovuzlular qabiliyyətdəstəyik. Hey, Tovuzdan. Mən də Tovuzdanam. Tovuzda 200 minə yaxın insan yaşayır vətəndaş. Ay oğraş, ağqəh bən balası, Tovuzda 200 minə yaxın adam yaşamır, ağqəh bən balası. Tovuzda səsvermə hüququ olan 20-30 min adam var, ağqəh bən balası. 20-30 min olardı, 25, tətik. Ədəb, e yəni olsun 50 min. 50 min adam var Tovuzda səs vermə hüququ olan. Sən özün bu də özün adam hesab edirmişsən. <laughs> Ola bir qabilənin qohunu ayra məşəhərlə 5 nəfər, 10 nəfər. Ümum şə kimdən narazıdır? Bu şəxsi maraqları, bu təy nəzəri, maraqlı fikirləriniz var məndə. Hə, yazarsan ki, hə, mən qəbilə təşkilçisiyəm. Qabır kimsən? Sən olağında sonunda, sən də söyüşürsən, sən də zəmanət təklif edirsən. Onun hər söyüşü sənə də aiddir, mənə də aiddir ki, 1 milyon əhali sörvəyə. Prezidentə sörvürsən. Qabağa sörvür. Prezident hansı seçdi? Prezidentə sörvürsə, xalq xalq seç. Ha bu qəhbənin bu göt oğlu götün nömrəsini verin ha bunun. Bunun ölüsünün, onun buna indi deyirəm, o da öləcək bu, bu. Mən e, çox güman ki, ölməsə yaxşıdır. Bu tozun harasından bu qoca kimin itidir bu? Mən bucaqda niyə qabil-qabil deyirlər? Hər yerdə niyə qabil-qabil deyirlər? Burda da çıxış elir qabil-qabil. Biz izləyicilərimiz yazıq qabil deyilir. E, Hal-hazırda siz izləyirsiniz. Səbirli olun. Yəni bu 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 çöy, bu, bu köpək olub, uğraş oğlu, uğraş bu, qoca göt verən. Xeyr ola, va niyə danışmır da? Amma mən bir dəfə belə eləməmişəm. Amma bir dəfə belə eləməmişəm. Va bilirsiniz niyə? Çünki bilirlər ki, hardansa siqnallar alıb ki, alıblar ki, qabil prezident gəlir. Hardansa siqnallar çatır va. Hardan çatmasa Məhərrəm Əliyevin adamı mənə çıxmazdı. Özdə, Bilistə hansı adamla, yeraltı adamlarla çıxırlar adamı ki, Qabil də bizi barışdır. Olmasaydı Cavanşip Ferzevin bizə çıxmazdı. Qabil də bizi barışdır. Yəni olmasaydı başqaları bizə çıxmazdı. Sadəcə gedirlər. Görürsünüz, satırlar otelləri, hər şey satırlar. Dedirlər, qaçırlar əzəmətən. Qaçırlar. Yəni Sadəcə qabilin başını qaltmaq, qabilə məyine olmaq. Bu gün El Nordu, hazırki Kürd El Nordu olsun, o birsləri olsun. Nəyə görə? Bunlar e, mənə dil uzadırlar. Nəyə görə? Başımı qaltmağa çalışırlar. Sadəcə görürsünüzmü? Bilirlər ki, Qabil xalqın haqqını taladı, xalqın anasını lağladı. Qabil neçə qadını gözü yaşlı qoyubdu. Neçə qadın Elnur var idi mənə çıxıbdı. Bilirlər ki, Qabil buna heç olmasa dur deyəcək və onlar da buna cavab verəcək. Nağaracılar sonra Qabil də bilirlər ki, zəkadır, beyin, beyin deyil. Qabil də iki cümlə söz deyəcək ki, iki cümlə söz deyəcək ki, hansı ki o sözlər hər adam demir. Və Qabil bu oğru imiş. Ay yeni oğru gəlir. Nə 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 bu qısxod kəley Qabil nəyə? Nə? Ha, açı. Ha, Qabil prezident olmaq istəyir. Sadəcə dövlət hərcəsi xidməti. O böyük institutlar var ha cularının özünün heç nəyi olmasın. Bunlar bilirlər ki, Qabil gəlir, gəlir gəlməkdə olan. Bu qoca qəhbənin nömrəsini mə atarsınız, ona bir cə sualım var bu qoca qəhbəni. Yenə dəyərli vətənam, onun nömrəsi görüm atan oldumu nömrəsini? Baxam görüm. Hə, görüm atan oldu. E, oldu. Yox, hələ atan o. Atan olsa yazsın, atdım. Atan olsa yazsın, atdım. Onun dərbişin ən naqdi vacibisi Prezident cənab İlham Əliyevə e. müraciət edirəm burtdan da, ki, bir daha müraciət edirəm ki və xahiş edirəm ki Heydər Əliyev mərzəzə rəssi kadrların hazırlanması üçün Əsr Heydar Əli Şunasılarının hazırlanması için Heydar Əli Şunasılıq Akademiyasının yaradılması hakkında ferman imzalasınız. İstular yaradılsın, ilmi tədqiqat tutuları. Sonra Ali Dərhim Akademiyasında Heydar Əli Şunasılıq Fakültesi yaradılsın, kafedral yaradılsın. Sonra Heydar Əli Mərkəzlərini İdare Etmə Komitesi yaradılsın. Onlar Ələkana Ələkdavovun rəhbərliyi ilə. Çünki Ələkdavov ölkəmizdə ən müəşəhəbədə fəaliyyət göstərən Heydər mərkəzinə rəhbərlik edir. Heydər Fondunun icraçı direktorudur, cənab prezidentin şəxsən prezidentin köməkçisidir və elə stol xanımızda bu sahədə çox böyük nailiyyətlərə imza çəkdi. Onun rəhbərliyi də mən istədim ki, Heydər mərkəzləri tərəfindən konsentrə olsun. Dura prezident administrasiyası altında İdarəetmə mərkəzləri ilə iş şöbəsi, şahs şöbə adısıdır. Və yəni, bunların bizim gövümüzə hal-hazırda və gələcəkdə uğurlarımızın siyasətinin doğru, dürüst tərəfinə üçün çox böyük əhəmiyyəti vardır. Bu rayonlarda bu qədər dövlət və şəhər ayrılır. Bakı şəhər tradıdur. Baxış bu da ştatlar verilir. Hər bir mərkəzdə 12-15 nəfər elə mərkəz var ki, 18 nəfər istəyir. Hoca, qlobal siyasət fəkr kürteziyi, şahs kür anlaşmaları, qondarlı siyasətindən anlaşmaları yoxdur. Çünki gərəkçə sahibləridir. Gəlib oturublar orada. Türk ki, Sovet dövründə Marxı Lenin Universiteti var idi. Marxı Lenin ideologiyası əsasında Sovet dövləti idarə olunurdu. Gedin, Marxı Lenin universitetlərini təhsil alırdılar. Baş dövlətimiz qondarlı siyasətinin davamı olaraq idarə olunur. Nəyə görə onda bir də nəşrən şülası akademiyası Azərbaycanda olmasın? Bir şu an sık müstel adırmasın, el terkak müstel adırmasın, fakültere olmasın, neye göre? Yol ne basın. Ve bu siyasi kursumuzda harada ödülenmelidirler, harada tabi edilmelidirler. Tutak ki, bir de kömle bu sistemi öğrenir. Bak şimdi Heydar Ali şu an sık eliminden bir haber şahsiler. Tutak ki, kızlar kümnaziyasını bitirir, gelip şahsi elimiz çiştiriyor, sonra Şəhər müəllimə şxsusunda tərif gəlir, bələdçi çıxdırır. Söz soruşursan, təqrə keçirir, götürənə keçirir. Burdan icra hakimətinin o dəfə qeyd etdiyim müavini var, tayna balı müəmmədə şöbəsinin toz rənciməhdəçi var, adı Həsən ola, öyrə gətirlər. Hey, gələrin dedərin olasan keçsin.